Gör ben seni deşiğe yoksa. Gol! Ne gol lan bu işlemi? Gol! Alo. Ama bir tane de gol. Adı gol değil. Üstü gözme geldi. Bir tane de gol. Allah elimi sütürgü tutup görmürsen ne gol lan? Allah gol. İndir elini terleri. Orada mıydın lan? Bas bayrağa. Oturmuşam Cumali'de, hadi bırak. Şu maniyerde özüm çökeryen çəkirəm. Ay! Ay! Acıdım! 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 Açıldı! Ay geraman! Ay! Ay! Canım benim! Senin deden o vaxt Bakıda Adnan idi. Tində davanda xoruz döyüşdürürdü. Hələ mənim xoruzumu döyən olmayıb. Ləqəbim var idi. Xoruz Akif. Ata Rusça bəs necə deyirdilər? Zat deyirlər. Petu Akif. Kimdir? Ata Şıqbılı yığandı. Dur atımı Ha, diyor. mən deyən deyirəm. Əmi. Ha, Atım evi yox diye. ay sen at olur. Ben de. Ama o günlər qardaşın xəbərin oldu da 5 mərtəbənin kurumundan eylədi. Neynədir? Xəbərin yoxdur. Ama öyle 5 mərtəbənin kurumuna girər kimi çat bir dənə Rusloy maşını dalı getdi. Qayı da düşüb dalımca belə işləyir. Ha, bırak biləcəksən nə var? Qayı. Rusloy çəkənə baxalar. Vallahi qorxu duası yaz, güclü olsun. Bunu yaxanda başının altında dur. Vallahi bir dənə qorxu duası. Bu dəqiqə. Ama Eti, bu qorxu duasını hardan skaset eləyib? Google-dan. Flaşı gətirirsən? Daşdan keçən olsun. Yox, bir beton qıran. Bunu gələ as boynundan. Yerində taze gəl yanıma. Çox sağ ol. Gic mahnılar yükləmə yinə. Ay bəstə, oğlunun təzə maşını aldı, çox mübarək. Çox sağ ol, ay Ruziyə. Ədə Kazım. Ha mama. Qaç üzərini yal gəl yinə. Mama mən getmirəm. Ədə Ruziyənin radarına düşmüşük, partladası yoxsa da tez elə gəl görür. Bugün Instagram'ı patladın ha. Hara yersən? Çinmiye. Sağ ol, o zaman getmə peşmansın olmasın. Burada olar çinmi. Atonun da olsa sən girəcək. Atanız ne işləyir? Atam biraz böyük vəzifədədir. Üzürlü adını çəkə bilməyəcəm. Belə vəzifəsi məxfidir də. Hə? Supunu yığmağına bax da məhkəməsi oldu. Hə? Adam bir yavru eləmə hə? Oğlan var ki bircə gün oturur zona, danışanda ləhcə keçir jargona. Reski bir dənə zəng gəlir telefona, mama məni çağırır, oldu biabır. Papa, Hə? Ahmetdən gəliblər. Barmaqdan gəliblər. Nə qaracıq? Bildim. Bildi? Uşaq papa hazırsan, götürəm. Papaya baxal. Bırak mənim gəlinim təbiət üçün gəlir. Oğlum dedi, mama mənə bu qızı al, konsolar gətirdim parfüm ediyal. Geyindin əyni və ağrək gəlinlik, gələ yalardım sənə 5 metr kəfənlik. Qardaşla daydaylıq elədim, şəhərdə göstərdi klas, məhlədə adımı qoydun, seksi AK trans. Atılın altına qoydum, 2016 S-Class, qulaqlarını yuduzur mənə qulaq as. Yığışdır özü sifətsiz çeşqa, daldan yeşqa, altında telişqa, itəliyərəm ağzıva kompüterini flaşqa. Bax sen gəldi. Bu Firidonsu yoxdur, qaqışır altıqın oğlu. Bu insan necə bespantovur da la. Adam necə cınlar olar. Atasını qaldırma qoyurlar vəzifəyə. Ətdaşdı bu uşaq. Ətin qiyməti qalxdı, dollar dolu 1.73. Qardaşımın keyfi. Ay Süraya xala. Hə qızım? Bildin də başımıza nə gəldi? Yo. Qaynanam getdi ət alsın ki, yemək pişirək. Yolda maşın vurub onu. Ağız niyə necəsiz? Nə bilim, axşama kartofdan zaten pişirərəm də ət yoxdur.
Kartoşka ağır oları kalbasda zaddan pişir. Olay. Əziz yeni nişanlı tütülüklər. Əgər siz də xoşbəxt olmaq istəyirsinizsə, Südama bacınızın xidmətlərindən istifadə edin. Bu xidmətdə nələr var? Toy günü qəflətən rəhməti edən nənəni toyun axırda kimi soyuducuda saxlamaq, toyda içib dava salanları toydan yola salmaq, toyun gecəsi kənddən gələn qonaqları evdən qollamaq, gəlinlə bəy otaqda olarkən onları qapının deşiyindən müşahidə və ən əsası gəlinlə bəyin ömür boyu ayrılmamaqları üçün onlara var yox söyüşü qoymaq. Laf elə. Bunlar hamısı 350 AZ'in. Mənə müraciət etmək üçün www.yengebacı.toyumussenidaret.com'a girib qeydiyyatdan keçin. Ay belə adaptır. Sənə 100 dəfə deməmişəm evə ayaqqabı ilə girmə. Ya Allah. Allah xoşbəxt eləsin, belə qoşa gəlsin də. Çox mübarək. Maşallah paylayır. Amma qaqaş 2 dənə niyə bıraxın qabağa, yengədən məngədən basın içinə ki, təkər qaldıranlaşmasın da qardaşınızın toyu da ayıb olar ki. Amma sən bunu qalmışdın. Allah'ın fındık olan için hamısı başlamışam içəri. Hadi. Bırak. Akşam hakkı hesablanma sonra şeyine gülüşəm. Gedirik. Hayır da qaqaşlar. Ümumiyyətcə, qıza görə dosta xəyanət, dostu qırmaq bizə yaraşmaz qaqaş o. Hayır. Həmin adam vırılmalıdır. Hayır, Öz dibinə kimi. Hayır. Dalan məhəllədə oturmuşam uşaqlarla. İndi bu uğraşları qırım evə gedim, səni yazacağam, öpdüm. Uğraş sen atonla la dur təkdir ala burada. Why? Female ladies up there. Mami, tú estás buena, dale. Apaga ese go. Kırda yok. Why? Female ladies up there. Mami, tú estás buena, dale. Apaga ese go. Kırda yok. O Rauf'un da bazı qardaşı yoxdur. Qoydu mənə. O gəl. Allah ilə nəbzə rəhmət etsin, Allah rəhmət etsin. Alo. Hə, əziz qardaşım. Bir balaca hüzur düşüb oradayam. İnşallah bunu bastıraq, üçünü, cümaxşapsını verək. Zəynəşəri görüşərik də. Oldu qardaşım. Allah ilə nəbzə rəhmət etsin. Allah rəhmət etsin. Abi yeri get də. Mənə sən lazımsan elə bil. Obyekt əraziyə yaxınlaş. Aydındır. Əməliyyata başladı. Cənab Dolların məzənnəsi bir əldə oldu. Azar var. Şeyvə üzvə əməliyyat elətdirmək istəyirdim. Elətdir 2 maya buraxın. Cənab Dolların məzənnəsi 1.75. Azar var. Bu gecə Ferrari istəyir, reis istəyir. Papadiyacaq qız eləsin. Dolların məzənnəsi 1.85 oldu. Azar var. Yığın əsli kökümü çıxışlarından. Mən sizin kimi səviyyəsiz nəsillər yolunu qohuma baxın. Azar Dolların məzənnəsi 2.35 oldu. Şakira'nın gecəsini içirdi. Shakira gəlsin. Ama mənə fərq eləmir sən neçə nəfərsə, mən qardaşımla oturmuşam, hə. Burada qabağa gəl, 4-cü mərtəbə içərisindən. Şüşəli qapı gördün, gir oradan içəri. Arkadaş girdik. Qapıdan içəri girən sizsiniz. Nazım. Attı məni yatdı kapalın qızı. Ama kişi onları qaçırsan. Alo.
Qardaşım mən təzəli Lənkərana gedəsi oldum ya. Adam nədən kəlində keçdiysə qırğın deyə burada. Allah mən öncə Plaspan qurğundayam. Akşam ölürüm beni kimse tutamaz. Sen beni tutamazsın. Gizmək üçün kursu yazıldı. Soruşdular dərdim nədir? Səndən danışdım. Hələsi bir siqaret yandırdı. Ala poxfi ya ala. Sen bunu cıqda olsa, ala cəhənnəmə telefonda da qoymursan 2 dəqiqə yataq al. Öyle bir kanı sevdalı rejissor uzatmadı. Rasim Betsin sən bax belə eləyirsən. Yeri gedələ böyle ana giz danışırsan da bax. Dayda, Üzeyir Hacıbayev küçəsi hardadır? Üzeyir Hacıbayev küçəsi. Bu Üzeyir Hacıbayev küçəsi. Tanımırsan mən Yox, hara görsən? Rasim! Bu Üzeyir Hacıbayev küçəsi. Bilmirsən? Tələsirəm, Aa, vaxt hara lazım. gedirsən deyirəm dayan burada 2 dəqiqə deyəcəm də. Əlipaşa axşamın xeyir. Üzeyir Hacıbayev küçəsi hardadır? Rasim axşamın xeyir. Üzeyir Hacıbayev küçəsi var. Günü kimi panorama ilə taksi batdıq elə. Bu banklara borclar məni də yıxdı sürdü. Axsaq qaman günahım nədir? Səndən bir dənə küçə Ala soruşmuşam. diyan, nə dedəmində Rafi zəng gəlib deyəcəkdi, girib Google Chrome-dan baxmağa. Bildin də axır ala döyüb, sola dönəcəksən. Çox sağ ol, ailə, sağ ol. Bax, nəbəmin toyuna gəlirsən ha. Gəl bir paket verəcəm bura gəl. Gəl başa paket verəcəm.